biz 15 yıl o partiyada saxladığımıza görə, parlamentə soxduğumuza görə, təhsil müəssisəsinə soxduğumuza görə özür istəyirik. Deyin, keçək o bir məsələ. Bu ayıb bilir. Siz xalqdan özür istəməyə. Xalqdan özür istəməyə. Onda istəyəndə nə dirəşmişsiniz? Aday, nə dirəşmişsiniz? Bir nəfərə görə hakim partiya, hakim partiya bir nəfər ölmüşlər görür. Bu xalq üçün, bu millət üçün. Veteranlar şurasının üzvüdür. Nə iş görür? Nə iş görür? Sen bala zaman uşaqları yazı yazır, bir hazırlamada tamaşaya qoydururdu. Hazırlamaya getmək olmaz. İndi sabahları sizi məhkəməyə versələr ki, hansı uşaqlara bəs yazılır? Versin mən deyəcəm. O uşaq bizim üzvümüzdür. Sizin eliniz...